Amerika Birləşmiş Ştatları Şimali Koreya ilə münasibətlərdə diplomatik sıçrayış üçün imkanlar axtarır. Bu sözləri Birləşmiş Ştatların prezidenti Joe Biden Vaşinqtondan Cənubi Koreya prezidenti ilə görüşdə deyib. Bildirib ki, Koreya yarımadasında sabitliyi gücləndirmək, növə silahının yayılması təhlükəsini azaltmaq, Şimali Koreyada insan hüquqları ilə bağlı problemləri həll etmək üçün bu ölkə ilə ciddi və Mənalı diplomatik irəliləyiş üçün fürsət axtarılır. Onun sözlərinə görə tərəflər öz müdafiə öhdəliklərinə sadiqdilər. Amerika Birləşmiş Ştatları və Cənubi Koreya arasında müttəfiqlik güclü olaraq qalır, deyə Bayden qeyd edir.